Salam değerli izleyicilerimiz, hər vaxtınız xeyirli olsun. Bugün sizlere çok zövq ilə təmir olunan, əla, mükemmel bir mənzili sizlere təqdim edirəm. Değerli izleyicilerimiz, 136 kvadrat metr, 136.7, hardasa 137 kvadrat metr sahəsi olan belə bir super təmirli, qanuni 3 otaqlı bir mənzili sizlere təqdim edirəm. Mənzil yerləşir Masazır qəsəbəsinin tam mərkəzində, Masazırın ən yaxşı binası olan Qəsr MTK-ya məxsus binada, Masazırın tam mərkəzi hissəsində yerləşən binada belə bir gözəl mənzili sizlərə təqdim edirəm. Geniş xolu var, istifadə olunan təmir avadanlığı yaxşı, keyfiyyətli təmir avadanlığıdır və nəzərinizə çatdırım ki, ev əşyalı halda satılır. Elektronika xaric əşyalar qalacaq. Geniş xol, xoldan otaqlara bölgü, damafonuna kimi var. 14 mərtəbəli, qazlı, liftli, yaşayışlı binanın 6-cı mərtəbəsində yerləşir. Bu hissədə mənzilin belə bir geniş qonaq otağıdır. Qonaq otağı mebelləri çıxada bilər, qalada bilər qiymətdə razılaşmaq şərti ilə. Dəyərli izləyicilərimiz, qiymət 1500 manatla kvadratı satışa çıxarılıb. 205.000 manat edir qiyməti. Təmir də gördüyünüz kimi çox gözəl, super bir təmiri var. Zaldan, deməli, evin eyvanına çıxışdı. Baxın, belə bir eyvan. Eyvan cam balkon ilə bağlanılıb. Və əsas yola panoraması var. Mətbəxtdən mən sizə eyvana çıxışı ətraflı şəkildə təqdim edəcəm. İndi eyvanında manqalın üstünə kimi var. Deməli, burada yerləşir evin sanızı, santayqa uşağı. Tam təchizatdır. İstifadə olunan bütün aksesuarlar, təmir, mebel yaxşısındandır, əlasındandır, keyfiyyətlisindandır. Yəni, qapılar da yaxşı qapılardır. Bir sözlə, bu evdə istifadə olunan bütün təmir tikinti materialları hamısı yaxşısındandır. Sanitar qovşaqları ayrı-ayrıdır. Böyük bir evdir. Yəni 4 otaq etmək olardı. Sadəcə ev sahibi 3 otaq kimi saxlayıb. Böyük bir yataq otağı. Yəni təmiri haqqında söz deməyə məncə ehtiyac yoxdur. Mərkəzi yola baxan eyvanı var. Həm qonaq otağından, həm də ki mətbəxdən keçmək mümkündür. Dəyərli izləyicilərimiz, bir daha qeyd edim. 137 kvadrata yaxın yaşayış sahəsi var. 1500 manatdan kvadratı təklif olunur. 205.000 manatdır. Elektronika xaric, mebellər qalacaq. Və belə bir yataq otağı. İmumi koridorun ümumi görüntüsünü bir daha sizlərə təqdim edim. Koridorda belə bir geniş şkaf yığılıb, damofonu, interneti, hər bir şəraiti var. Keçək mətbəx ilə sizləri tanış edək. Dəyərli izləyicilərimiz, sonuncu otağı mətbəx otağıdır ki, mətbəx də çox genişdir. Keyfiyyətli, bahalı mətbəx mebeli yığılıb. Döşəməsi granit istepoldu. Otaqları çox böyüdür. Yaşay sahəsi bir daha qeyd edim, 136 kvadratdır. Eyvan. Bu eyvandan dəyərli izləyicilərimiz, belə bir manqalısı yığılıb, kombi otağıdır. Və ana yola baxan panoraması. 6-cı mərtəbədə yerləşir. Düz gölünə baxan gözəl bir görüntüsü də var. Qiymət 205.000 manatdır. Buyurub zəng edib maraqlana bilərsiniz.